Haradasan? Geldim geldim. Dalkıt olmuyor. Şimdi şamı yandırın. Yadınızda da size bir nakıl danışmıştım. Onun devamlı danışmıştım. Biri var idi, biri yok. Bildiyiniz kimi uşaqlar, qara cadugar nağıllar kəndini tinsimləyib, qaranlığa bürümüşdü. Macəra ovuna çıxmış nağılımızın qəhrəmanı Nazim, geri qaydanda çox sevdiyi kəndinin qaranlığa büründüyünü görüb əsəbləşdi. Kəndin tinsimləyəni axtarıb ona meydan oxudu. Bunu eşidən qara cadugar özündən razı halda gülür. Nazimin nəyə qadır olduğundan xəbərsiz olan axmaq qara cadugar, özünün belə keçə bilmədiyi maniyələrlə dolu yarış hazırladı. Tilsimi qırmaq üçün Nazim maniyələri keçib yaşıl xalqaya çatmalı idi. Heç nədən qorxmayan igid Nazim bunu edir və tilsim qırılır. Qara cadugar nə edəcəyini bilməyib oradan qaçır. Xoşbəxtlik diyarının padişahı tilsimin yox olmasından sevinib adamlarına əmir verdi ki, xilaskarın kim olduğunu tapsınlar. Nağılda deyilənlər real hadisələr əsasında çəkilir. Təbii ki, bu bir zarafatdır. Gel. Şah sağ olsun, sen haber getirmişsin. Söyle göre o da haber ver. Nağıllar kendini klas eden adamı taktı. Kimdi? O bizim sarayla barış boya. Güzel rengi söz, Vugar'ın oğlu Nazim'di. Ne yapsın? Yaz besi. Dünyanın bütün şer əməllərindən uzaqda, gizli yerdə olan xoşbəxtlik diyarının padişahı səni salamlayır. Nağıllar kəndini, axmaq qara cadugarın tilsimindən xilas etdiyinə görə sənə təşəkkür edirəm. Bu qəhrəmanlığına görə səni Nağıllar kəndinin paytaxtı xoşbəxtlik şəhərindəki sarayda təşəkkür etdiyim şəhərinə dəvət edirəm. Mən axı nə edim ki, Nazimi bir dəfəlik yox edim. O mənim bütün planlarımı alt-üst etdi. Nağıllar kəndini tinsimləyib, şahı tutub, yaratdığım qaranlıqlar şəhərinin hökmdarı olacaqdı. O bütün düzəltdiyim maneələri asanlıqla keçdi. Bu tapşırığın öhdəsindən gələ bilməsəm, cadugarlıq lisenzamı əlimdən alacaqlar. Zamanı geri qaytarsaydım, Nazimi şahı salacağım sehirli kapsulun içinə salardım. Aha, tapdım, sən dahisən qara cadugar. Zamanı geri qaytarmaq lazımdı. Amma necə? Çəfkəz qara cadugar olsaydı, nə edərdi? Təbii ki, qədim zehirlər kitabına baxardı. Açar hardadır? Yenə yadımdan çıxıb. Şifrə deyin. Sıçavul quyruğu. Şifrə yanlışdır. Yarasa şorbası. Şifrə yanlışdır. Bala cadugar. Şifrə doğrudur. Hoş gəldin qara cadugar. Yox, bir. Bala xatun. Gələ şifrə dəyişin. Heç kitablar da yoxdur. Ofsunu hardan tapım? Çəpgöz qara cadugar zənn edir. Çəpgöz qara cadugar. Çəpgöz qara cadugar.
Ne var? Ne var? Ne rahat edemsin axı? Cadugar Qaraçap göz bəndim. Mən zamanı geri qaytarmaq istəyirəm. Ofsunun hansı kitabda olduğunu unutmuşam. Sən düzəlmədin ki, düzəlmədin. Arğa beyindi sən. Sənin istədiyin ofsun Dəhşətli Sehirlər kitabındadır. Hee, yadıma düşdü. Qoymazlar, bana sehir eləyər. Çəpkəz qaracağı gör. Söndürdü. Hələ bir konturmundan gedir. Sən özün də düzəlməmsən. Çəp gözüm bir də çəp göz. Nəysə, kitabı sifariş verək. Asan cadu xidməti. Asan cadu xidmət mərkəzinə xoş gəlmişsiniz. Xidmət keyfiyyətinin ölçülməsi məqsədi ilə danışıqlar qeydə alınır. Lisensiyaya bağlı suallar üçün zınqırovu bir dəfə vurun. Kitabxana üçün zınqırovu iki dəfə vurun. Sehir müddəti üçün zınqırovu üç dəfə vurun. Digər suallar üçün... Buyurun, qara cadugər. Mənə Dəhşətli Sehirlər kitabı lazımdır. Farşiniz qeydə alındı. Kitab yoldadır. Kitabım gəldi, Dəhşətli Sehirlər. Mən dərəcədə baxım. Aha, tapdım. Qarqamənin zamanı geri qaytarma ofsunu. Səhifəsi. Aha. Ofsuna lazım olanlar. Mən qara cadugər. Hamı məndən zəhrəsizdir. Mənim zəhrə xoşuma gəlir. Hamının məndən zəhrəsi gedməsi üçün. Çox çalışıram, çox. Sən qara cadugər. Zamanı simliyi. Səni keçmişə atır. İndi görüm səni burada. Kim xilas edəcək?
kitapta yazılan milçek kurusudur. Bu ise hörümçek torundan götürdüğüm milçek kurusudur. Milçek kurusudur da biraz hörümçek toru var. İşe yarıyor. Haberdarlık 1. Ofsunda her hansı bir şeyi sərf etsəniz, paralel dünyalar bir-birinə qarışar. 2. Sehirli çubuğu itirinə. Əgər düşmənin əlində keçsə, siz ona heç bir sehir edə bilməyəcəksiniz. Və sehirli çubuğu sizə tuşlasa, başqa bir cadıya bu ofsuna edənə qədər sehirli çubuğun içində əbədi qalacaqsınız. 3. Əgər sehirli çubuğu itirsən, dərhal hər hansı bir daş divar tav və bu sehri de divarda qapı, açılsın qapı. Getdim evimə, bağlansın qapı. onsuz da hər şey plan üzrə gedəcək. Bu mənə inanmıram ki, lazım olsun. Sehir Nazım görək nə edir? Nazım haradadır? Az görək də ürəyim üzüldü. Axmaq qarı cadugar. Nə? Axmaq? Siz görərsiz axmaq kimdir? Sən mə? Sən nəyə dəvət edir? Əla, tez işlərimi görürüm. Birinci səndən başlayacağım Nazim. Şənliyə getməyəcəksən. Nazimi keçmişə apar. Mən sordayım. Buna qalan canlıların izlətdiyin yeri ki. Sən onu bir şey düşdürürüm, əcədi. Təbii sultan aynı ki, sevdiyim məni keçmişə atıb. Gəlik mənim elə yaşı qalib gəlir. Çox gözəl, ofsun alındı, zamanı geri qaytardım. Bu gün görək kimi xilas edirik. Ona səsdir. Hə, ambulans. Şəhərdə hər şey qaydasındadır. Lap darıxdım. Görəsən, Mericin neyimdir? Nə baş verir? Mən axı New York'daydım, bura haradır? Nazim, yarışda səni yeni maniyələr gözləyir. Ən dərin gizli quyu hazırlansın. Dırımcaqsın, ağac budağını vırıb, quyunun ağzını atsın. İstədiyim alındı, Nazım tələyə düşdü.
İndi gidip onun sihirli kapsülünün içine salacağım. Ve o bir daha mene mane olabilmeyecek. Sonra şahı sihirli kapsülünün içine salıp karanlıklar şehrinin hükümdarı olacak. Cadugarlık lisensiyası hemşerik benim olacak. Kimisə kömək ehtiyacı var. Orada olmağım önəmli deyil, hörümçü adam xilas etməlidir. Salam, narahat olma, səni xilas edəcəyim. Hörümçək adam, bəs sən kimsin? Mən ağlar kəndini xilaskarım adımım. Bura haradır? Mən hara gəlmişmişəm? Yuxarı cadı gəlmişim, yuxarı cadı gəlmişim. Zamanı çizimliyib bizi keçmiş alsın. O qara cadıgər haradadır? Onu yaxşı səzişdirim və bizi öz zamanımıza geri qaytarsın. Nə? Hörümçək adam? Onun mənim düzəltdiyim sehrin içində nə işi var axı? Lənətə gəlsin! Torlu milçəyin zibilidir bu! Məni onların zamanına apar! Sağam, məni və zamanı yalnızca sən buradan xilas edə bilərsin. Mən sənə güvənirəm, Nazim. Yaxşı olun, inşallah. Ayaqlarım tutun. Ay! Üstüm başım ne gün kaldı? Nazım? Nazım gelir, Nazım gelir! Kitabdaşı sözler yaxşı yanıma düşdü. Saçam səni! Divarda qapı, açılsın qapı. Getdim evimə, bağlansın qapı. Aferin sənə Nazım, sən də mənim kimi xeyirxah və xilaskarsan. Bu zaman sənə xahiş olmalıdır, çox sağ ol. Hər şey məhv oldu, hər şey! Sehirli çubuğu da itirdim! İndi görəsən çubuq haradadır axı? Yox, ola bilməz, ola bilməz! Çubuq Nazimin əlindədir, ona görə də heç bir sehir edə bilmirəm! Seyri çubuğu sındır və biz öz zamanımıza geri qaydaq. Yaxşı olun, sağda. Ayağına bir şey düşdü. Hər şey üçün çox gecdi. Nazımı artıq heç nə dayandıra bilməz. Sən şimdi ağacam olun, sağda. Mən də səni unutmayacağım, dostum. Ana, dilsim qırıldı, elinizə şəhəriyə gedirəm.
Sən lənətə qalmış lampa. Tilsim qırıldı. Ey bi yox. Mən yenə gələcəm. Yenə. Nağılımızın qəhrəmanı Nazim yenə də qara cadugarı məğlub etdi. Şahın onun üçün hazırladığı şənliyə yola düşən Nazim növbəti macəra ovuna çıxdı. Ələyinə uşaqlar, xeyir həmşə şərə qalib gəlir. Ötürlər ki. Ah, yuxum gəldi.